Sevindirici xəbərdir, amma burada bir məsələ mənim diqqətimi çəkdi. Deməli, qoy dəqiq deyim. Bu akreditasiya bələdçiyə 200-500 manata başa gələcək. Yəni 200-500 manat arasında qiymət dəyişəcək. Hansı bələdçi bununla razılaşar? Gəlin belə danışaq. Əvvəla çox sağ olun dəvət və maraqınız üçün. Mən qeyd etmək istəyərdim ki, sizin cümlə quruluşuna mən biraz belə deyək, Rəhman bəy. Bəli, çünki burdan mən bilirəm ARB kanalının böyük auditoriyası var və bələdçilər də baxır. Biz elə səhər onun təqdimat mərasimində olduq. Yəni tam tədbirin adını desək, turizm bələdçilərinin sertifikatlaşma orqanını yaradıb Azərbaycan Turizm Bürosu və ona Milli Akreditasiya Mərkəzi tərəfindən attestasiya sənədi təqdim olundu ki, yəni artıq bundan sonra TBSO, qısa olaraq desək, Azərbaycan Turizm Bürosunun nəzdinə yaradılan orqan Azərbaycan Respublikasının bütün regionlarında, Bakı Abşeron daxil olmaqla, turizm bələdçilərinin sertifikatlaşmasını milli standartlar arasında keçirdə bilər və bizim verdiyimiz sonda belə deyək, sertifikat sənədi tam şəkildə həm beynəlxalq, həm də milli standartlara əsasən tanınır. Çünki biz tək Milli Akreditasiya Mərkəzi yox, həm də Ümumdünya Turizm Bələdçiləri Assosiasiyalar Federasiyası var. Onlarda da onların standartına əsasən də bunu prosesi həyata keçirmişik və təsdiqlətmişik. Gəlirəm fail quruluşlarına, yəni belə deyək, inkar mənasında və yaxud da məhdudiyyət mənasında. Çünki insanlar sertifikat sözünü, qiymətləndirmə sözünü eşidən kimi deyirlər ki, aha, gəldilər, bizdə məhdudlaşma olacaq, bizdə qadağalar olacaq, kimsə özünə pul yeri əmələ gətirib. Əsla belə deyil. Bu sertifikatlaşma sənayiyə tövsiyə xarakteri daşıyır. Yəni, bazarın özünü təbii tənzimləməsi üçün biz bazara belə bir lokomotiv təqdim edirik. O lokomotiv ki, hər iki tərəfin qazancına xidmət edir. Yəni, iki tərəf aradır. Biri bizim ölkəmizdə, Azərbaycan Respublikasıdır. Qarşı tərəf onun həqiqətlərini dünyaya çatdıran fərdlər, yəni turizm bələdçiləridir. Sertifikatlaşma məcburi deyil, təbii, xanım da çox gözəl qeyd elədi, Fidan xanım. Ölkəmizdə hər bir kəs, belə deyək, turistə əli çatan hər bir kəs turizm bələdçiliyinə məşğul ola bilir. Biz hal-hazırda buna bir qadağa, məhdudlaşma yox, biz ona tövsiyə edici və təkmilləşdirici bir lokomotiv təklif edirik. Lokomotivimiz də sertifikatlaşmadan və təlimlərdən keçmədən ibarətdir. Çünki siz də heç turizm sahəsinə aidiyyatı olmayan bir insan kimi siz də istəyərsiniz ki, Azərbaycan Respublikası, necə Fidan xanım qeyd elədi, təlimlənmiş və sertifikatlaşmış insan tərəfindən təbliğ edilsin. Bu, əsla kiminsə fəaliyyətinə hər hansısa bir nəzarət və yaxud da mamə şəkilçilər, belə deyək də, inkar qanunu vermir. Sadəcə olaraq biz həmin şəxsə təklif edirik ki, siz öz sahənizdə brendləşmək, özünüzün turist auditoriyasını yaratmaq, Azərbaycana olan dayanıqlı turist axınının bir dəyər zəncirində elementinə çevrilmək istəyirsinizsə, biz sizi sertifikatlaşmaya dəvət edirik. Bəs yaxşı, razılaşmasa nə olur? Razılaşmayan öz karyerasına davam edir və burada belə bir məsələ yaranır. Turizm bazarı çox, Ümumiyyət Turizm Təşkilatının illik hesabatlarında da verilir ki, iqtisadiyyatın ən çox rentabillik baxımından, ən çox dəyişən trendləri tez-tez, məsələn, turizmdə bir şey, hətta dəb dünyasında deməzdim, turizmdə nəsə tez dəbdən düşür. Və bu, belə deyək, rentabilliyi ayaq uydurmaq üçün insan mütləq öz üzərində çalışmalıdır və bu bazarı kiminsə kontrol eləməsi bəzən heç gərəkli də olmur. Çünki bazar özü-özünü tənzimləyir və yavaş-yavaş həmin o qeyd etdiyim brendləşə bilməyən, bir özünün auditoriyasını yığa bilməyən bələdçilər kənarda qalır. Bəzən elə bələdçilərə rast gəlirik ki, sadəcə yol yoldaşı olurlar. Getdikləri ərazilərin, yerlərin təqdimatını apara bilmirlər. Yəni, bələdçilər, ümumiyyətlə bilirik ki, bələdçilik bizim Respublika üçün çox qədim bir termindir. Yəni, ölkəmiz İpək yolunun üzərində yerləşib və hər zaman insanlar kimisə istəyib ki, onu aparıb, tutaq ki, içəri şəhərdə böyük bazarı göstərsin, lab orta əsrlərə, erkən əsrlərə qayıtsaq. Ona görə də bələdçi sırf, belə deyək də, interpretasiya eləməsə də, məsəl üçün, mağaza bələdçisi var, yəni shopping turlar üzrə bələdçilər və yaxud da insan bələdçilər var, sadəcə siz deyən kimi. İstəyir ki, sadəcə ondan yolu gəlsin, ona heç nə interpretasiya eləməsin. Biz bütün bu feilləri birləşdirərək onu bələdçi feili altında birləşdiririk və həmin bələdçilərdə qeyd etdiyim kimi bu tövsiyə xarakterlidir. Sadəcə olaraq bazar və aktiv bələdçilərin özü də bizə dəfələrlə müraciət edirdilər ki, biz mübarizə aparmaq istəyirik, həmkarlar var, belə deyək də, sağlam rəqabəti o bələdçilərin özü də istəyir, biz də istəyirik. Amma elə rəqabət var ki, o sağlam yox, xəstə rəqabətdir və burada bir daha qeyd edirəm,
iqtisadiyyatın bu qolu birbaşa ölkə imicinə xidmət edir. Yəni burada sizin hətta yenə deyirəm turizmə sahəsində olmasanız belə siz də bir Azərbaycan vətəndaşı kimi narahat eləyir. Tutalım Şəhidlər Xiyabanı bizim ən müqəddəs yerimizdir. Orada hər hansısa bir geopolitik məsələləri bilməyən bir insan başlayır nitq söyləməyə. Aləmi vurur dağıdır və orada çox insan geopolitik baxımından, siyasi baxımından çox belə deyək korrekt olmalıdır. Lakin bu insanın xəbəri yoxdur. Sadəcə oranı bir turizm nümayiş obyekti kimi bilir və gəlir auditoriyada tutalım Post-Sovet ölkələrindən olan bir qrupdursa, üstəlik onlar o tarixi gözəl bildiyinə görə onların qarşısında çıxış edə bilmir. Ona görə də bu kimi məsələlərin qarşısını almaq üçün biz bazara belə bir lokomotiv təklif edirik ki, buyurun gəlin sertifikatlaşmadan keçin. Onlar sadəcə imtahan verəcəklər və biz oradan yaxşı bələdçiləri seçəcəyik, yoxsa biz həm də bələdçi yetişdirəcəyik? Biz həmçinin bələdçi yetişdirəcəyik, çünki mən səhərki tədbirdə nitqimdə də söylədim, bələdçilər və bələdçi olmaq istəyən şəxslər. Çünki sertifikatlaşma proqramına təklif olaraq biz təlim proqramında təklif edirik. Təlim proqramını siz də sabah bir qurum qura bilərsiniz, bir şirkət qura bilərsiniz. Bizim sertifikatlaşmanın, yəni bizim deyəndə dövlət tərəfindən qəbul edilən proqram əsasən bir kurikulum təklif edə bilərsiniz. Yəni təlim sərbəstdir. Təlimi keçməyə də bilərsiniz. Lakin insan var, ali məktəbi bitirir, deyir mən özümü bu sənəddə görürəm. Çünki turizm bələdçiliyi elə bir peşədir ki, hər zaman indi pandemiya şəraitində biraz əziyyətli oldu son il yarım, amma normalda mən özüm də turizm bələdçisiyəm. Çox belə deyək də hər zaman çörəkli bir peşədir necə deyərlər. Bələdçi olmaq istəyirəm, biz onlara praktik və nəzəri hissəni özündə birləşdirən beynəlxalq standartlara əsaslanan kurikulumdan 6 aylıq təlim proqramımızı təklif edirik və o təlim proqramından sonra həmin şəxs çox sərbəst şəkildə sertifikatlaşmadan keçə bilir. Ödənişli proqramdır. Bəli, ödənişli proqramdır. Biz ilk il üçün biz qeyd elədik mövcud şəraiti nəzərə alaraq. Sadəcə olaraq gələn il ictimaiyyətdə bu təkliflər paketi açıqlanacağında mən qabağa küv yanlış informasiya vermək istəmirəm. Lakin dövlət, belə deyək də, bizim qurumun belə bir fikri var ki, bələdçilərə maddi dəstək üçün ilk il bu təqaüd şəklində olsun və bələdçiləri bir motivasiya edici şəkildə biz ətrafımıza toplaya bilək və onlara ödənişdə hər hansısa bir, belə deyək, dəstəklər olunsun. Və bir daha onu qeyd edeyim, burada dövlət rüsumundan söhbət, yəni bu rüsum şəklində olacaq. Rüsumun formalaşması da, biz bunu da ictimaiyyətə açıqlayacaq təbii ki. Rüsum formalaşacaq, sertifikatlaşmada iştirak eləyən şəxslərin məvacibi və orada praktik hissəni təşkil eləmək üçün olan vasitələr, nəqliyyat vasitəsi də gəzinti turudu və s. Yəni, rüsumun formalaşma səbəbini də biz təqdim edəcəyik. Səkinə xanım, birinci ilə bağlı danışdınız, mövcud vəziyyət nəzərə alınıb, müəyyən güzəşlər nəzərdə tutulub təqaüd formasında. Bəs növbəti illərdə, əgər deyiriksə, bu akreditasiya könüllüdür, istəyən gəlib burada iştirak edə bilər. Onda növbəti dövrlər üçün biz hansı formada stimullaşdıra bilərik? Hər halda bələdçi özündə bir məsuliyyət hiss eləsin ki, həmən bu akreditasiyada mütləq şəkildə iştirak eləməliyəm ki, bu mənim inkişafıma təkan versin. Bunu düşünmüsünüz artıq? Tamamilə də bəli, əlbəttə bizdə motivasiya edək də. Motivasiya edici tədbirlər var. Motivasiya edici tədbirlər, çünki Azərbaycan Turizm Bələdçilər Assosiasiyası qurulduğu gündən Azərbaycan Turizm Bürosunun və Dövlət Turizm Agentliyinin dəstəyi ilə 2 il yarımdır beynəlxalq təlimlər, regional təlimləri sırf təqaüd şəklində həyata keçirdir. Yəni 2 il yarımdır kifayət qədər öz sənayemizdə bir motivasiya edici aura yarada bilmişik. Onları bu sahənin əsas liderlə insanları ilə qonaq leksiyalara dəvət edirik, müəyyən səfərlərə, turlara, məsəl üçün elə bəyək orada durmuşdu ekranda işğaldan azad olunan ərazilərə, məsəl üçün tanışlıq turlar, səfərlərinə onları həmin siyahıya salırıq və 2 il yarımdır bu motivasiya edici bir aura assosiasiyamız tərəfindən qurulub Azərbaycan Turizm Bürosunun və Dövlət Turizm Agentliyinin dəstəyi ilə. Və bu, təbii ki, həmin o sertifikatlaşmadan keçən insanlar bizim Bələdçi Assosiasiyasının tam hüquqlu üzvü olduğuna görə onlar da bu üstünlüklərdən istifadə eləməyə başlayacaq və bu onlar üçün belə deyək də, çünki beynəlxalq təlim, məsəl üçün, biz onu təşkil eləməsək, ölkədə onun olması mümkün deyil də. Yəni, onu bir təşkilat gətirib təklif eləməlidir və bizim vasitəmizdə onlar bu cür, belə deyək, unikal təlimlərə, səfərlərə, belə deyək, turlara giriş-çıxış əldə eləmiş olacaqlar və həmçinin materiallara. Çünki biz hal-hazırda turizm bələdçi şərh kitabçaları üzərində işləyirik. Yəni, biraz belə deyək də, bələdçilərin boş vaxtından istifadə edib onları həm də maddi dəstək olmaq üçün. Həmin o bələdçi şərh kitabçaları sırf Azərbaycanda nələn danışmalı, yəni ki, turist 20-ci dəqiqədən sonra
darıxmasın sənin mətnindən. Bu stilistikada həm yerli, həm də beynəlxalq ekspertlərlə birlikdə bütün respublika üzrə mətin kitabça deməzdim, dijital olacaq, yəni onlayn şəklində olacaq. Həmin materiallar kimi bir neçə materiallar hazırlanır, onlara həmin sertifikatlaşmış və bizim tam üzv olan insanların tam çıxışı olacaq. Və bayaq da qeyd etdiyim kimi artıq il bə il bazar özü özünü tənzimləyəcək, yəni sertifikatlaşmış bələdçilərin yeri harda olacaq, sertifikatlaşmamış. Yəni burada yenə deyirəm, heç bir məcburiyyətdən yox, sadəcə olaraq tövsiyədən söhbət gedə bilər. Ola bilər ki, bələdçiyə görə turların qiyməti də artıq dəyişməyə başlasın. O sual da bəli, sizin həmkarlarınız tərəfindən verildi bizə tədbirdə. Bu birbaşa qiymət strategiyasına toxunur və qiymət strategiyasında biz yenidən tövsiyə edici rol oynayırıq. Yəni burada qiymət birbaşa bələdçi ilə kobud dildə desək müştəri, turist, ziyarətçi və ya da turizm şirkəti arasında tənzimlənir və hal-hazırda bazarda da bəli, məhz brendə çevrilmiş bələdçilərin turunun qiyməti digərlərindən fərqlənir, dəfələrlə artıq olur və onun qiymətini kiməsə səsləndirəndə heç kim onu sorğu-sual eləmir. Çünki insanlar hansı xidməti görəcəklərini, eyni necə mağazaya biz belə deyək də bazarlığa gedəndə və yaxud da nəsə bir əşya almağa gedəndə hansı brendə belə deyək də daxil olduğumuzu bilib ona uyğun öz pul kisəmizi hazırlayırıq. O zaman mən düşünürəm ki, yenə də sertifikatsız bələdçilərə tələb çox olacaq. Yox, bu burada maliyyə məsələsini nəzərə alsaq əgər. Mən əgər bayaq məsələn 200 və 500 AZN arası mən pul tez-tez səsləndirmək istəmirəm, biraz etik səslənmir. O Azərbaycanda özünün belə deyək də onlayn platformalarda, beynəlxalq platformalarda bilirsiniz bələdçilər ödənişsiz özlərinə profillər yaradır və özünün heç turizm şirkətinə ehtiyac olmur, özünün öz auditoriyasını qurur. Həmin insanların bir günlük turunun qiymətidir. Yəni o aktiv bir turizm bələdçisi üçün belə deyək, belə bir ödəniş deyil. İndi demirəm, yəni buna indi qulaq asanlar deyəcək ki, aha, yenə orada danışır. Elə deyil, mən sənayenin içindəyəm, özüm də turizm bələdçisiyəm. Yəni mən kənar şəxs deyiləm, həmkarlarımın adından danışıram. Və qeyd etdiyiniz rəqəm heç brendləşməmiş, orta statistik bir bələdçinin tam sutqalıq bir turunun qiyməti civarındadır. Yəni, mən yenə deyirəm də, bu onlar üçün və bir daha qeyd edirəm, orada iştirak edən şəxslərin onda siz haqsız belə deyək də, davranmış olmalıyıq ki, ora qiymətləndirmə komissiyasında tutalım, oturacaq ömrünü, illərini bu sənətə vermiş insanlar, yəni bələdçiliyə, tarixə, etnografiya, yəni ondan da aşağı bir məbləğ, belə deyək də, artıq qarşı tərəfi biz motivasiya eləyib gətirib, çünki qiymətlənmə prosesi sizin üçün 45 dəqiqə davam edir. İndi biz təkliflər paketində hamısı yazılacaq, amma qiymətlənmə komissiyasının üzvü üçün bu 6 saat davam edir. Çünki 6 bələdçini o qiymətləndirməlidir. Və siz, belə deyək də, burada iki tərəf də biz motivasiya olunmalı və razı qalınmalıdır. Biz də götürmüşük normal şəraitdə, hətta normal şəraitdə indi sərhədlər açılır və artıq bələdçilər artıq dediyim rəqəmi hamısı yox, qazanmağa başlayır və onlar üçün 1-2 günlük, yəni yalan danışmayaq, 1-2 günlük eləsi var, bir günün yarısına olun qazana bilər. Səkinə xanım, vaxtımız azdır, bu suala mən cavab tapmaq istəyirəm. Bəli. Bu qiymətləndirənlər kim olacaq? Qiymətləndirənlər bayaq qeyd etdiyim kimi, bizdə sertifikatlaşmanı, yəni Milli Akreditasiya Mərkəzinə təqdim eləyəndə əsas sənədlərdən biri o idi. Qiymətləndirmə komissiyasının qurulma meyarları. Qurulma meyarlarında mən ad-bad çəkməyəcəm. Əsas götürülüb Azərbaycanın Bakı Abşeronundan biz başlamışıq, regionlara daha sonra keçəcəyik. Bakı Abşeronun ən böyük qorolarının nümayəndələri, yəni ən böyük turizm nümayiş obyektlərinin nümayəndələri, qocaman bələdçilər, hansı ki, belə deyək də, ömrünü bu sənətə veribdir. Dil eksperti bir nəfər olur mütləq, əcnəbi dil eksperti, sizin seçdiyiniz əcnəbi dilə uyğun və turizm sənayesindən bir nəfər olur ki, həmin şəxsin, çünki bələdçinin biznes etikası biliyi qədər çox mühümdir, biz qiymətləndirəndə bələdçinin biznes etikasına da fikir verəcəyik və bir nəfər də oradan olur. Ümumilikdə 5 plus 1, yəni bir nəfər əcnəbi dil eksperti, 6 nəfərlik qiymətlənmə komissiyası toplanmışdır.